Dünyada baş verən hər şeyə bir ibrət kimi baxmaq lazımdır. Boş yerə demirlər ki, ağılsız adamlar yalnız öz başına gələnlərdən nəticə çıxardırlar. Daha ağıllı adamlar başqalarının da başına gələnlərdən nəticə çıxardırlar. İran, bəli, qüdrətli dövlətdir, böyük dövlətdir. 85 milyon əhalisi olan bir ölkədir. Çox böyük təbii sərvətləri var. Və belə bir dövlət görün, həmin o beynəlxalq sanksiyalar nəticəsində dünyanın elm, texnologiya, maliyyə mərkəzləri ilə konfrontasiya səbəbindən nə vəziyyətə düşüb ki, öz prezidentini belə müasir bir vertolyotla təmin edə bilməyib. Bəli, 45 il bundan qabaq ABŞ-da istehsal olunmuş bir vertolyotdan istifadə edib İranın prezidenti. Bu, Azərbaycan hakimiyyətinə hansı mesaj verir? Müxtəlif avtoritar rejimlərin ritorikasını seçmək lazım deyil. Azərbaycanı beynəlxalq sanksiyalara yaxınlaşdıracaq hərəkətlərdən çəkinmək lazımdır. Bu beynəlxalq sanksiyalar ki var, onları hamısı avtoritar liderlərin aşağılayır. Kimi dindirsən, Lukaşenkodan, Şimali Koreyanın liderindən, Putinə qədər, hamısı asıb kəsəcəklər ki, beynəlxalq sanksiyalar bizə heç nə eləyə bilmir. Amma biz gördük nələr eləyir. Bir daha vurğulayıram. İran regionun vaxtı ilə ən inkişaf eləmiş dövlətlərindən biri olub. Və özünün potensialı da çox böyükdür. Hələ bu beynəlxalq sanksiya rejimində, embargo rejimində də bir sıra sahələri xeyri inkişaf elətdirə bilib. Yəni potensialı gerçəkdən də böyükdür. Amma bu qədər böyük potensial olan ölkə görün hansı vəziyyətə düşüb. İndi bu bizim üçün bir körş olmalıdır. Maliyyə baxımından, iqtisadi baxımından, texnologiya baxımından nə qədər itiriblər. Və siz indi gözünüzün qabağına gətirin, Şimali Koreya hansı fürsətləri itirib. Siz gözünüzün qabağına gətirin ki, Belarus hansı fürsətləri itirir bu sanksiyaların səbəbindən. Rusiya gözümüzün qabağında dünyanın xəzinəsi. Demək olar ki, dünyanın ən yaxşı təbii resursları bol-bol hamısı Rusiyada. Bu qədər zəngin bir ölkə, ən böyük dövlət və xalqı da kifayət qədər savadlı, qabiliyyətli. Amma görün, Rusiya Şimali Koreyanın taleyini təkrarlamağa doğru gedir. Bu beynəlxalq sanksiya səbəbindən. Biz o barədə çox danışıq, ona görə də mən daha ətraflı Rusiyanın getdiyi yolu təhlil eləmək istəmirəm. Amma ağıllı adamlar görür ki, Rusiya nələr itirir və nələr itirəcək bu prosesin nəticəsində. Ona görə də birinci Azərbaycan hakimiyyətinin çıxarmalı olduğu nəticə bu olmalıdır ki, o sanksiyalar həqiqətən təsirlidir. Xüsusilə də neftdən, qazdan asılı olan ölkə üçün, xüsusilə də balaca bir ölkə üçün sanksiyalar çox həll edici ola bilər. Ona görə də Azərbaycan hakimiyyəti Azərbaycanı elə özünü də beynəlxalq sanksiyalardan qorumağa çalışmalıdır. İki, Azərbaycan hakimiyyəti başa düşməlidir ki, bu beynəlxalq avtoritar liderlər klubu ilə özünə təsəlli verməklə deyil. Dünyadakı güc mərkəzi məhz həmin o qərb dövlətləridir. Texnologiya, maliyyə imkanları, siyasi resurslar, diplomatiya resursları, hərbi güc, bütün demək olar ki, imkanlar həmin dövlətlərin əlində toplanıb. Ona görə də bu Lukaşenkolara, bu deməli avtoritar rejimlərə, hətta Rusiya kimi avtoritar rejimlərə arxalanmaqla uzağa getmək olmaz. Bizə lazım olan nə texnologiyanı biz bu ölkələrdən ala bilərik, nə sərmayəni, ya nə yeni idarə etmə metodlarını oradan öyrənə bilərik. Biz həmin o avtoritar rejimlərdən heç nə öyrənə bilmərik, heç nə əldə eləyə bilmərik. Ancaq Azərbaycanın xalqın boğazından kəsib onlara nəsə yardım eləmək olar. Yəni onlarla əməkdaşlıqdan o Afrikanın, Asiyanın geridə qalmış diktaturaları ilə oturub durmaqla, onların ittifaqlarını yaratmaqla, onların forumlarını keçirməklə ancaq Azərbaycanın sərvətlərini onlara yedizdirmək olar. Onlardan Azərbaycanın əldə eləyəcəyi heç nə yoxdur. Bunu anlamaq lazımdır. Nəhayət bu baş verən hadisələrdən o nəticəyə də gəlmək lazımdır ki, ölkənin daxilində qarşı durmanı çox gərginləşdirmək olmaz. Bu çox zərərlidir. Baxın, ürək ağrıdan bir mənzərədir İranda bugün yaşananlar. Ölkənin prezidenti qəza nəticəsində ölür. Yüz minlərlə insan matəm saxlayır, amma xeyli sayda da insan, indi orada qorxu mühiti var, onu bilmək olmur nə qədər insan, xeyli sayda da insan tamamilə əks mövqedə öz sevincini ifadə edir. Görün, ölkə necə bölünüb. Baxın, deməli bu sərt rəftar
sərt rəftar, ölkəni nifrətlə bölmək bumerang effekti verir. Bizim həm də qonşulardan öyrənməli olduğumuz budur. Əgər siyasi qüvvələrin arasındakı münasibətlər ölüb-öldürmək mərhələsinə gəlib çatırsa, real düşmənçilik mərhələsinə gəlib çatırsa, o zaman artıq tərəflərin bir-birinin ölümünə sevinməsi də legallaşır. Yəni, bu bir həyat tərzinə çevrilir. Azərbaycan da bunu görüb qaçınmalıdır bundan. Qarşılıqlı nifrət yaradan, qarşılıqlı qisas duyğuları yaradan, hərəkətlərdən qaçınmaq lazımdır. Ortaya bir ölüm, qan düşməsinin qaçınmaq lazımdır. Ölkəni ikiyə parçalayıb, nifrətlə bir-birinə qarşı baxan iki tərəfə ayırmaq siyasətindən qaçınmaq lazımdır. Bunların hamısı Azərbaycan hakimiyyətinin bax bu gördüklərindən çıxarmalı olduğu nəticələrdir. Və nəhayət, Azərbaycan hakimiyyəti də anlamalıdır ki, hər zaman, xüsusilə bizim bölgəmizdə hadisələr çox sürətlə dəyişə bilir. Çox sürətlə dəyişə bilir. O məşhur deyim var, dünən fərman verən, bugün can verir. Biz onu gözümüzün qabağında görürük. Böyük bir dövlətin prezidenti dünən vardı, bugün yoxdur. Heç kim əbədi deyil, heç nə əbədi deyil, heç bir hakimiyyət əbədi deyil və o cümlədən indiki status quo da əbədi deyil. Bunu bilmək lazımdır ki, dünyada proseslər çox sürətlənir. Necə ki, sülh imkanı ilə müharibə ehtimalı bir-birini çox sürətlə əvəz edir, eyni zamanda başqa proseslər də sürətlənib. Dünənə qədər həddindən artıq sabit görünən bir ölkə birinin içində bir də görsən ki, tanınmaz hala düşür. Və bütün bunların hamısından nəticə çıxarmaq lazımdır ki, Azərbaycan hakimiyyəti Azərbaycanı idarə etməsində avanturalardan çəkinməlidir. Azərbaycana əlavə düşmənlər yaratmaq siyasətindən çəkinmək lazımdır. Azərbaycan balaca bir dövlətdir. 30 illik Ermənistanla savaşın yaralarını güclə sağaldır. Təsəvvür eləyin, bu balaca 3 milyonluq ölkə ilə müharibə bizdən nələr aldı? 10 minlərlə insanımızın canını aldı. 10 minlərlə soydaşımızın sağlamlığını aldı. Milyardlarla, bəlkə də 100 milyardlarla zərər vurdu Azərbaycana. Azərbaycanın ictimai-siyasi inkişafının qabağını aldı. Bax, balaca bir ölkə ilə bizim konfrontasiyamız, savaşımız. Ona görə də o böyük münaqişələrdən çəkinmək lazımdır. O böyük imperiyalar kimi davranmaq xəstəliyindən çəkinmək lazımdır. Düşmənimizə dostlar yaradan siyasətdən imtina eləmək lazımdır. Başa düşmək lazımdır ki, əgər sənin hələ də bir rəsmi saziş imzalamadığın bir düşmənin varsa, sən başqaları ilə münasibətləri gərginləşdirdikcə onun müttəfiqlərinin sayını artırırsan. Sənin bugün konfrontasiya getdiyin istənilən qüvvə səninlə hələ də düşmənçilik münasibətində olan tərəfin müttəfiqinə çevrilir. Bütün bunların hamısını, bu nəticələri görmək lazımdır. İndi mən belə danışanda əminəm ki, müəyyən adamlar durub deyəcək ki, sən niyə narahat olursan Azərbaycan hakimiyyətinin belə səhv siyasətindən? Çox maraqlıdır ki, əziz həmvətənlər, bir sıra məsələlər var ki, xüsusilə ölkənin milli təhlükəsizliyi ilə bağlı olan məsələlər var ki, orada biz istəsək də, istəməsək də Azərbaycan hakimiyyəti və Azərbaycan dövlətinin xalqının maraqları çulğalaşır. Məsələn, həmin o ölkə üçün pis olmağı və Azərbaycan hakimiyyətində bunun nəticəsində sanksiyalara məruz qalmağı məni şəxsən məmnun eləmir, çünki ölkə üçün də pis olur da bu. Əgər bu ölkə üçün pis olursa, bu milyonlarla insanın aclığına, daha da yoxsullaşmasına, hətta nə qədər insanın həyatını itirməsinə gətirib çıxaran bir yoldursa, mənə o təsəlli vermir ki, nəticədə Azərbaycandakı bu rejimə rəhbərlik eləyənlər də itirəcək. Bu, biz elə düşünsək, onda biz o məşhur azərbaycanlıların o ironik misalı var, mənim bir gözüm çıxsın, tək ki, qonşumun iki gözü çıxsın. Onda biz o təfəkkürün sahibi olaraq. Biz ona görə deyirik ki, eybi yox, nə onların gözü çıxsın, bir gözü, nə də bizim. Ona görə də biz deyirik ki, Azərbaycanı o kataklizmlərdən uzaqlaşdırmaq lazımdır. O böyük konfrontasiyalar, o böyük savaşlar, o böyük embargolar, sanksiyalar, onlar yalnız bir tərəfi vurmur. Onların hamısı bütün tərəfləri vurur. Yəni, təkcə Azərbaycandakı rejimə pisliyi eləsəkdi, hə, biz buna sakit yanaşa bilərdik. Amma bütün bu dediyim səhv siyasətlər həm də Azərbaycan xalqının, Azərbaycan dövlətinin maraqlarına da təhlükə yaradır. Və mənim bir vətəndaş kimi, bir siyasətçi kimi borcumdur ki, Azərbaycanın milli maraqlarına, xalqın maraqlarına zidd olan hər cür səhvin qarşısını almaq üçün
əlimdən gələn eləyim. Ona görə də mən xəbərdarlıqlarımı eləyirəm, hakimiyyəti də bu mənada xəbərdar eləyirəm. Səhv siyasətin, daha böyük səhvlərin düz astanasındadırlar. Buna da heç olmasa dayanmaq lazımdır.